Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində Uğur Marketə yaxın 596 yolunda belə bir 3 otaqlı həyət evi satılır. Ev beton karkazdan tikilib, yəni kəməri var, iki daşdan tikilib. Biz hazırda evin həyətindəyik. Altda hündürlüyündə tikilib. Bura zirzəmisidir. Kombi aparatını qoymaq üçün yeri var. Yəni yuxarıda çardağı var. Biz daxil oluruq evin içərisinə. Bura evin dəhlizidir. Sağ tərəf mətbəxidir. Döşəməsi laminatdır. Kombi sistem yerləri qoyulub. Yəni ev iki daşdan tikilib. Bura uşaq otağıdır. Bura sanitar qovşağıdır. Bura yataq otağıdır. Bura qonaq otağıdır. Üç otaqdan ibarətdir. Yeri bu hündür yerdədir. Hündür yerdə yerləşir. Dediyim kimi sənət bələdiyyənin qiymətləndirmə kağızı. 52 min deyilir, endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.